Salam ITV Xəbərin saat 9 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi ölkələrin beyin mərkəzləri Şuşaya səfər edib. Təşkilatın rəsmiləri və quruma üzv ölkələrin həmçinin müşahidəçi ölkə olan Macaristanın beyin mərkəzlərinin rəhbərləri və nümayəndələri şəhərdə keçirilən konfransda iştirak ediblər. Tədbirdə Türk Dövlətləri Təşkilatının işğaldan azad olunan ərazilərdə aparılan bərpa işlərində iştirakı, quruma üzv ölkələri birləşdirən orta dəhlizin rolunun artırılması imkanları və digər mövzular müzakirə olunub. Bütün üzv dövlətlərin bərpa işində iştirakına hazır olması üçün biz dağıntıların, görüləcək işlərin miqyasını investisiya cəlb ediciliyinə görə bu regionun vacibliyini görməliyik. Sonra öz dövlətimizdə çatdıracağıq ki, burada nəyi etmək olar, nələri etmək vacibdir. Bir tərəfdən bütün bunlar bizə ümumi nə fayda verəcək. Digər tərəfdən də yaxınlaşmamızda nə kimi rol oynayacaqsa müzakirə edəcəyik. Artıq məktəbin tikintisi başlayır. Füzuli rayonunda tikilən bu məktəb prezident məktəbi proyektində tikiləcək. Prezident məktəbi bu yaxınlarda Özbəkistanda inşa olunan müasir məktəb tipidir. Müasir məktəblərin son nümunələri əsasında inşa olunur. Biz şadıq və qurur hissi duyuruq ki, belə bir məktəbi tikə biləcək Türk dünyasının bəlkə də ilk dövlətlərindən biri olacaq. Türkiyədə növbəti dəfə atmaca raketinin sınaqları uğurla keçib. Belə ki, mobil raket sisteminin atmaca idarə olunan raketi Qaradənizdə hədəfi vurub. Bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat verib. Qeyd edək ki, atmaca 200 km məsafədə hədəfi məhv etməyə qadirdir. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden İsveç və Finlandiyanın NATO-ya qəbulu ilə bağlı sənədləri Konqresə göndərib. Bu barədə məlumat Ağ Evdən verilib. Qeyd edək ki, bu ölkələrin NATO-ya qoşulması üçün Amerika Birləşmiş Ştatları Konqresinin yuxarı palatasına razılıq olmalıdır. Avstraliyada güclü yağış daşqına səbəb olub. Təbii fəlakət xüsusilə Sidneydə fəsadlar törədib. Evlər, maşınlar su altında qalıb. Bölgənin Fövqəladə Hallar Nazirinin sözlərinə görə, ştatda həyat üçün təhlükə yaradan fövqəladə vəziyyət yaranıb. Minlərlə insan təcili olaraq təxliyə olunub. İndiyədək onlarla xilas etmə əməliyyatı həyata keçirilib. Böyük Britaniya kraliçası 2. Elizabet öz səlahiyyətlərinin bir hissəsini taxtın varisi Uels şahzadəsi Charles'a keçirir. Bu barədə The Sunday Times nəşri məlumat yayıb. May ayında 73 yaşlı şahzadə Charles ilk dəfə parlament iclasının açılışında 2. Elizabetə əvəz edib. Kraliç 59 ildən sonra ilk dəfə bu mərasimdə iştirak etməyib. Və sonda Azərbaycanın dağlıq və dağətəyi ərazilərində taxıl biçiminə start verilib. Biçim prosesinə xüsusi ixtisaslaşmış kombaynlar cəlb olunub. Bu arada bu il ölkə üzrə taxıl biçinində ən çox məhsul əldə olunan rayonlar da məlum olub. Bu barədə sıradakı süjetdə. Yardımlı rayonundakı taxıl sahələrinin əksəriyyəti relyefi mürəkkəb olan ərazilərdə yerləşir. Buna görə də əvvəllər fermerlər biçin zamanı çətinliklərlə üzləşirdi. Hazırda isə dağlıq ərazilərdə biçin xüsusi dağ kombaynları vasitəsilə həyata keçirilir. Köhnə texnikalar idi, biçini aparamırdıq, ot yerinə qalırdı həmsi, ot biçində. İndi amma şum gedir vaxtı-vaxtında, o təzə texnikalardır, biçini biçirik. Müasir kombaynlar çox əlverişlidir dağlıq ərazisində, haranı yaşın oranı biçib götürür. Müasir dağ kombaynlarının əsas xüsusiyyətlərindən biri məhsulu itkisiz yığmasıdır. Həmçinin bu texnikalar 20 dərəcə nəmlikdə biçin apara bilir ki, bu da məhsulun daha tez yığılmasını təmin edir. Respublika üzrə payızlıq əkin sahələrinin 59%-ində biçin prosesi yekunlaşıb. Hava şəraiti ilə əlaqədar bu il biçin əvvəlki illərə nisbətən gec başlayıbdır. Təxminən 12-14 gün gec başlayıb, amma buna rəğmən artıq 59% ərazidə biçinləri başa çatdırmışıq və sahələrdən ümumilikdə 1 milyon 700 min ton məhsul yığılıbdır. Məhsuldarlıq ilkin dövrdə aşağı rəqəmlərlə ifadə olunsa da, hazırda buğda sahələrində kütləvi biçin başlaması ilə məhsuldarlıq göstəricisi də artıq. Yaxın günlərdə isə Lerik, Cəllabad, Şəmkir rayonlarının yüksək dağlıq ərazilərində dağ kombaynlarının iştirakı ilə kütləvi biçin başlayacaq. Qeyd edək ki, ölkə üzrə orta məhsul göstəricisinə görə ən yüksək nəticə əldə olunan rayonlar Ağdam, Ağcabədi, Saatlı, Sabirabad və Samuxdur. Rəqsanə Nəzirova, Rəhman Məlikov, ITV Xəbər, Yardımlı. Bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da efirdə olacaq. Sağ olun.